Mali mal. Deyilənə görə çox yaxşı pal paltar İtaliyada, əsl hörmətə layiq maşınlar da Almaniyada istehsal olunur. Əlbəttə axlarsan Fransa da da, İngiltərədə də və başqa-başqa adı ürəyə yatan ölkələrdə də kifiniz yetən qədər kostyum da tikirlər, maşın da buraxırlar. Amma italyansk ayaqqabı bambaşqadır. Nemesk avtomobillər də ki, dünya dörd təkərliləri arasında özünü çoxdan təsdiq eləmiş. İndi dəbdə olan tərzdə desək, birinciliyi haqq ediyən maşınlardır. Bir mənalı şəkildə deyə bilərik ki, çağdaş dünyada kostyum tikilməsi və maşın istehsalı kimi nəcib işlərlə yanaşı başqa işlər də görülür və bu işlərin içində xoşa gəlməz işlər çoxdur. Özü də bu xoşa gəlməz işlərin görülməsi sahəsində ixtisaslaşan ölkələr də var və belə ölkələrdən biri də, deyəsən, Malidir. Mali haqqında nə bilirik? Daha doğrusu, Fransa prezidenti cənab Olland bu ölkəyə fransız hərbiçilərini göndərmək haqqında qərar qəbul edənə qədər nə bilirdik? Bir də nə baş verdi ki, Paris Mali qonşularının terrorçu elementlərlə mübarizə aparmasına kömək etmək fikrinə düşdü. Mali və bu ölkədə baş verənlər haqqında məlumatımız əvvəldə az idi, indi də çox deyil. Amma məlumatlı qəzetlər hələ də mövcuddur. Və bu qəzetlərdən biri Amerika Birləşmiş Ştatlarının New York Times nəşri malidə baş verənlərə bir balaca aydınlıq gətirib. Təfərrüatlara varıb sizi yormaq istəmirəm, amma qəzet iddia edir ki, son 4 il ərzində ABŞ bölgədə iri miqyaslı antiterror proqramı həyata keçirib və bu işə 520, ola bilsin, hətta 600 milyon dollar xərcləyib. Və əsas diqqət də 50 ildən bəri hökumətlə yola getməyən tuareqlərin təliminə yönəldilib. Ötən il martında Mali'nin şimalına Liviya mənşəli yaraqlar yol tapanda Amerikalıların təlim keçdiyi general Amadou Sanogo ölkədə hərbi çevriliş edir. Sonra Tuareqlər Mali'nin şimalında azad dövlətini yaradıblar. Sonrası da necə deyirlər göz önündədir. Mali malı kimi bütün dünyaya təqdim edilən əmtənin mənşəyinə Abışı qəzidinin bir yazısı ilə aydınlıq gətirilməsi çətin məsələdir. Şübhəli qaranlıq məqamlar çoxdur. Allah bütün ləyaqətli adamlara Milan'da tikilmiş son dəbli kostyum geyinib, Stuttgart konverlən çıxmış, təptəzə avtomobildə gəzmək qismət eləsin.